Baş dövlət yol polisi idarəsi gizli radar iddialarına cavab verir. Verilən məlumata bildirilir ki, bəzi şəxslər sosial şəbəkələrdə və internet saytlarda güya yol polisi yollarda gizli radarlar quraşdırır. Maksimum sürət həddini göstərən yol nişanlarını tez-tez dəyişir və ya qayda pozmasalar belə sürücüləri cərmələyir kimi fikirlər səsləndirir. Bu deyilənlərin heç bir əsası yoxdur, çünki radarlar foto və ya video qeydiyyat funksiyalarına malik xüsusi texniki vasitələrdir. Baş dövlət yol polisi idarəsinin mərkəzi informasiya sisteminə inteqrasiya olunub və inzibati xəta törədilməsinə dair məlumatlar real vaxt rejimdə elektron formada birbaşa həmin sistemə ötürülür. Bundan əlavə patrul avtomobillərində olan mobil radarlardan yeri dəyişdirilməklə istifadə olunması isə dünyanın bir çox ölkəsində tətbiq edilən üsuldur. Bu metod sürücüləri yollarda arxayınlaşmaqdan çəkinməyə vadar edir.